Hendri Louis Gates Harvard Universitetində professoram. Genetika sahəsi ilə ilk dəfə 9 yaşımdan alanda maraqlanmışam. Həmin gündə balamı dəfn etdiyimiz gün idi. Mən isə orada dayanıb, tabutuna baxaraq onun niyə belə ağ göründüyünü anlamağa çalışırdım. Cavabı 40 il sonra genetika elmi vasitəsilə öyrəndim. Alimlər mənim DNT-imi, Y xromosomumu təhlil etdilər. Genomunuzda 23 xromosom var. Əgər kişisinizsə Y xromosomu ataınızdan miras alırsınız. Y xromosomu kişi cinsi üçün genetik imza və ya barmaq izidir. Y xromosomu təhlil edərkən babamın babasının ağdərili olduğunu görə mənim babamın da ağdərili olduğunu dedilər. Mənim olu babam İrlandiyalı olub. Düzdür. Məndə O'Nel haplotipi adlı bir şey var. O mənə atamdan ona, öz atasından və babasından keçib. Bizim haplotipimiz İrlandiyadakı bütün kişilərin 8% -ində var. Bir İrlandiyalının, mənim ən qədim qara dərili əcdadım Jen Getty ilə övladı olub və mən onun nəslindənəm. Biz onu da bilirik ki, mənim mitoxondrial DNT-im var. Hansını ki, kişi və qadın fərqi yoxdur. Hər kəs anasından miras alır. Bu da eyni genetik imza və ya barmaq izidir ki, minlərlə il əvvələ gedib çıxır. Mən də nə vaxtsa qara dərili bir kişi tərəfindən hamilə qalmış ingilis qadınının nəslindənəm. Biz üçüncü test vasitəsilə bilirik ki, o bütün genomumuzda bir milyon mövqeyə baxır və Afrika əcdadımızın, Avropa əcdadımızın, Asiya və ya Yerli Amerika əcdadımızın son 500 ilindəki faizlərini bildirir. Hansı ki, o vaxt Kristofor Kolumb Yeni Dünya ilə ilk dəfə qarşılaşmışdı. Mənim dərim 50% ağ və 50% qaradır. Bəli, genetika sizə təkçi öz nəsl ağacınızı və ya şəxsi tarixinizi izah etmir, həm də insan növünün tarixini ortaya qoyur. 60 min il əvvəl bütün əcdadlarımız Bugünkü görünüşündən aslı olmayaraq, istər Asiyalı, istər qara dərili, istər latın, istər ağ, istərsə də Avropaalı olanlar Şərqi Afrikada yaşayan qara dərili insanlar idi. Bu genetik Eden ağacıdır. Eden bağının harda olduğunu bilmək istəyirsiniz? Şərqi Afrikada idi. İnsan cəmiyyəti orada inkişaf etmişdi. Bilmədiyimiz səbəblərə görə 60 min il əvvəl onlardan bəziləri getməyə qərar verdi. İndi hamımızın ailəsi var. İnsanların niyə getməyə qərar verdiyini təxmin edə bilərsiniz. Yəqin ki, iki qardaş mübahisə edib və ya qardaş-bacı bir-birinə əsəbləşib. Onlar deyiblər: "Mən burdan gedirəm." Nəyinki yaşadıkları kəndi tərk ediblər. Hətta Afrikadan da gediblər. Min illər ərzində Yaxın Şərqdən, Hindistandan keçərək Cənub-Şərqi Asiyaya getdilər. 20 min il sonra həmin insan icması şimala, indiki Avropa və Cənub-Şərqi Asiya materiklərinə, Çinə, Yaponiyaya getdi. 15 min il əvvəl buz dövrü gəldi. Bəs onlar nə etdilər? Şimalı tərk edərək yenidən cənuba getdilər. Buz dövrü keçdikdən sonra onlar yenidən bütün dünyanı köçdürür. Birgə yaşayış nəticəsində insan sayı getdikcə artmağa başlayır. Bu zaman ata və anadan genetik mutasiyalar övladə ötürülür. Genetik mutasiyaları bölüşən insan icmaları var və biz indi ilk insan qrupunun Afrikadan çıxdığı vaxtdan bəri son 60 min il ərzində bəşərliyənin tarixini yenidən yarada bilərik. Və eyni növ genetik analizi sizin deyintinizə istinad edə bilərik. Hansı ki, bu yolla alimlər mənə ana tərəfimin ingilis, ata tərəfimin isə irlandiyalı olduğunu göstərmişlər.